Mirşahin pul yığan verilişlərdən danışdı. Dəlalar tanınmış jurnalist Mirşahin Ağayev müəllif və aparıcısı olduğu Mirşahinin vaxtı verilişində raket medyanı və bir sıra telekanalları sərt tənqid edib. Yeni ağır da olsa deməliyəm. Deyib ki, ictimai zövqü körlüyorlar. Məndə olan dəqiq məlumatlara görə bu kanalların rəhbərləri prezident administrasiyasına çağırılıb. Onlara ən kəskin şəkildə iradlar bildirilib. Hətta bəzi verilişlərin oyunbazlıq məkanına, qum yığımı məntəqəsinə çevrilməsi, sonra da yığılan vəsaitin dəlalar arasında bölünməsi, bununla da bütün ölkə ictimaiyyətini aldatmaq, təhqir etmək kimi halların olduğu sərt şəkildə kanal rəhbərlərinə çatdırılıb. Məndə məsələnin hüquq mühafizə müstəvisində araşdırma perspektivinin olması barəsində də məlumatlar var. Ona görə də hörmətli həmkarlar, hər şey pulla ölçülmür. İctimai fikrə, ictimai zövqə, Azərbaycanın mədəni, etik davranış sisteminə, mənəvi dəyərlərimizə zərər zərbə vurduğunuzun fərqində olun.